Mən çox məmurlara müraciət elədim, baxmadılar. Məmur Bonu yoxun məmurların balaları heç bir əskəriyə gedmirlər. Müharibə olan, öz oğlanın küçdə pasportu var. Müharibə başlayan kimi, məmur balaları, məmurlar deyir, bizim oğlumuz yoxdur ki, bizimki qızdır. Həmin pasportdan istifadə edirlər ki, o dövrdə özgürlükdə bunlar qız olurlar. Müharibə qıtalarından sonra gəl oğlan olurlar. Yəni bu dərəcədədir. Bonu yoxun məmurlar var, ha. Dəbərə bilmirlər, pin içində batıblar. Boyunları dönmür. Ancaq ölən qırılan kimdir, kasıb balaları. Ancaq kasıb uşaqlarıdır. Ulan da əhlisinin ölümünə bir don giydirirlər. Kanalımıza müraciət edən Azər Babayev bildirir ki, onun övladı 2004-cü ildə həqiqi hərbi xidmətə yollanıb. Tərtər rayonunun Ensali hərbi hissəsində xidmət edən Elmar Babayev 2005-ci ilin 3 mart tarixində həlak olub. Belə ki, komandiri öldürəcəyini deyən bir digər həqiqi hərbi xidmət qulluqçusunun qarşısına keçən Babayev onun ayağının altına açdığı atəşdən belə qaçmayaraq müdafiəsindən dönməyib və sonuncunun atəşi nəticəsində həlak olub. Sözü gedən şəxs atəş səslərindən bayıra çıxan komandir və əskər heyətini də hədəf alıb. Azər Babayevin iddialarına görə övladının nəşinin yuyulmasında iştirak etdiyini düşündüyü şəhid atası ona övladının orqanlarının çıxarılmış olduğunu bildirib. Cinayətkar törətdiyi cinayətə görə cəzalansa da, ata bundan əlavə övladına şəhidlik statusu verilməsini də istəyir. Təfərrüatlar video reportajda. Mənim oğlum 2004-cü ildə hərbi xidmətə çağırılıb. Tərtər rayonunda yerləşən Ensali hərbi hissədə düşmənlə üzbəz mövqedə qulluq eləyirdi. Deməli, mən onunla telefon əlaqəsi aradan bir saxlayırdım o dövrlərdə. O, hər şeyin normal olduğunu deyirdi. Əsgərliyin, yəni qaydasında getdiyini deyirdi. Məzuniyyət heç gəlməyib. 6 ay əsgərliyi, o 6 ay dövründə baş vermişdi bu hadisə. Deməli, bu hadisə baş verən andan təxminən bir 7-8 saat mən onunla qabaq telefonla danışmışdım. Eyni qaydada heç bir şikayəti yox. 2005-ci ilin martın 3-ündə baş verib, deməli saat 5:40 radələrində hadisə baş verib. Mənim oğlum Babayev Elmar Azər oğlu. Deməli, bunlar xidmət edirdilər dövlətin Azərbaycan Respublikasına qəfil hücumun qarşısının vaxtında alınması, dövlətin təhlükəsinin təmin olunması üzrə postda xidmət edirdilər. Tam strateji əhəmiyyətli bir post idi. Hadisə, deməli, komandir xidməti vəzifəsindən. Komandirə də heç mən bir günah görmürəm. Deməli, bunlar 2 saatdan bir, bunların yeraltı qazmaları olur. 2 saatdan bir postlara təyin olurlar, postlardan dəyişilib gəlirlər. Deməli, müddət keçir, komandir deməli, o baxır, bulan divar saat olur, divar saatindən istifadə edib simenləri, yəni ki, dəyişirlər də simenlərin. O komandir baxır saada, görür ki, məsələn, bunun saatı göstərir saat 12-ni, divar saatında 1-dir, saat 1 rəqəmindədir. Deməli, bu işi törədən ki, həmin bu əsgər, əsgər demək olmaz ona, xain, mən o vaxt məhkəmə demişim ki, vətən xaini. Deməli, bu posta çıxsağın gəlib dayanılmış həmin yerdə, qazıman qapısının ağzında gizlənilmiş orada. Gedəndə də sadə bir saat çəkilmiş qabaq, yəni mən baxdım qutartıda gəlin, mən dəyişim çıxın. Komandir də bunu izləyir, həmin bu hadisə olan günü izləyib bunu tutur. Neçə dəfələrlə bu təkrar olunur. Postdan gələn mənim oğlumu başqalarını da durğuzur ki, ta bu əskərə mənim bir şeyim qalmayıb da, bir dav verirəm, yəni ki, nətər deyərlər, bir etimadım qalmayıb bu əskər. Səhər açılsın, yuxarılara məlumat verin, bu əskəri buradan uzaqlaşdırsınlar. Bu əskər üçün bizim hamımızı güdaza verəcək. Orada göz qırpımında hamı dayanıb ki, düşmənin öz mövqeyində, hər an hər şey ola bilər. O, mənim oğlum da durğuzub ki, çıxın postlara, bu əskərə etibar yoxdur, bu gəl dayanmışdı burada, onu burada bir dəqiqə geyləmişəm, çıxın da vəziyyət gərgindir. Bunlar çıxıblar, görürlər ki, həmin əsgər dayanıb orada. Bunlar da gediblər, posta qabul edirlər, dayanıblar orada. Sonra mənə deyirlər ki, sən nə edirsən sən? Bura bu cürlə təhlükəli bir post deyil. Burada bir addım atmaq, burada hər şey dəqiq olmalıdır. O əsgər də deyib ki, onsuz da mən o komandiri öldürəcəkdim. Öldürəcəm o komandiri. Silahı həmin anda gətirir döyüş vəziyyətinə. Döyüş vəziyyətinə başlayır o qazma olan tərəfə gedməyə. Mənim oğlum həmin dəqiqə fikirləşir ki, bu qazmaya çatsa, içəridə atəş atsa, orada qılanlar hamısı öləcəklər. Deməli, yürür yuxarıdan, təxminən
Qazmağın qapısına 2 metre qalmış, 1 metre qalmış, metre yarım qalmış. Kəsir mən qabağını. Kəsir mən qabağını ki, silahı təhvil ver. Bu da deyir ki, nə silahı təhvil çəkil. Bu hara çəkilməz, silahı təhvil ver. Mübahisə belə olar da hər halda. Mən ayağının altına bir güllə atır. Ki, yəni bu qaçsın, mən girim orada komandiri öldürürüm. Deməli, mənim oğlumun ayağının altına bir güllə atır. Aydın məsələdir, güllə atan kimi o hərbi istəyir, düşmən özbəz mövqeyi. İçəridə yatanlar da olsa, ki, ayrılırlar həmin anda. Deməli, bu görür, bu qaçmır, bu xain. İkinci gülləni metre yarımdan, düz buna. Bir tərəfindən, sən təsəvvür edirsən, nə hattı baş verir. İkinci buna vurur. Deməli, səsək və əskərlər dururlar hələ bir yerə, baxmadı, hələ bilirlər erməni, bunlar hələ bilirlər erməni aldı, bunlar belə olur da. Deməli, komandir qapını açıb qırağa çıxan anda görür ki, Elmar orada yıxılır. Oğlunu yıxılır. Oradan qışqıran neyin edin? Düşür komandirə silahı. Bəli, düşür iki güllə komandirə. O da. Bəli, o da yıxılır. Sonra 16 güllə atır əskərlərə, pərakəndə halda. 4 əsgər 2 də komandirib, 16 güllə atır, sonra silahı atıb qaçır. Yox, yox, yox. Deməli, bugün mənim oğlumun sayaqlığı nəticəsində, bu özün bilə-bilə güllə... Əgər, məsələn, birinci güllə atılanda o qaçsaydı, sağ qalacaq idi. Amma bu girib içəridə nağaracaq idi. Komandir içəridə kimlən idi? Əsgərlərlə. İçəridə məsafəsi nağaracaq idi? 3 metrə, 4 metrə. Burada ateşəsi olsaydı nə olacaqdı? Qırılacaqdı hamısı. Sonra silahı atır, qaçır. Qaçandan sonra, deməli, mənim oğlum yanına əsgərlər gəlirlər, deyir, ağır vəziyyətdə idi, çox ağır vəziyyətdə idi. Ancaq bir də o dedi ki, o xainə imkan verməyim qaçmağa. O xaindir, imkan verməyim qaçmağa. Amma deyir, o silahı atıb qaçmışdı. Ondan sonra, adi məsələn, güllə atılandan sonra belə hamısı qalxırlar bunlar. Məlumat verirlər, hərbi istəyə ki, belə hadisə baş verir. Belə şey deyir ki, elə bu. Bu film kimi bir şeydir. Məlumat verirlər belə hadisə. Deməli, oradan tez maşını çağırırlar. Nəsə bir maşına, belə komandir maşınına da, belə azərbaycanlı güclü maşınına qoyurlar bunu ki, xəstəxanaya çatdırmağa. Amma gec olur. O həlak olur, bəli. Mart ayının ikisində təxminən mən onunla danışmışdım. Bu hadisə baş verib, üçündə 5:40 iradır. 6-ya 20-dəyə qalmış olub hadisə. Xəbər veriblər bizə kənd səviyyətinə o vaxtı. İcra nümayəndəsində yəni məlumat verirlər ki, plankəsin oğlu şəhid olub, həlak olub. Onlar da kənd səviyyəti cadı əvvəl bizə deməyə bəzi şey eləyiblər. Bu belə nə tərdiyə, hansı formada, yəni ki, ürəklər də gəlmir deməyə, oğlanla tanıyırdılar, bilirdilər də qəşəng oğlandır, yüzrək oğlandır. Və ondan sonra mən çağırdılar hərbi komissarlığa. Görürdüm, cəmaat belə baxır mənə, belə bitər baxırlar, həm mənə, həm yoldaşıma baxırlar, ancaq heç kim heç nə demir. Heç kim ürək eləmir deməyə, bilmirik. Nə bilək, sən xain, mən arxain. Yatmışıq, səhər-səhər durmuş uyğudan. Mənə oxşum çağırdılar icra hakimiyyətinə. Şəhid ailələrinin zadı var idi, Mustafa Efsanan şəhid əsasıdır. Orada mənə qarşıladı, qucaqladı məni, dedi ki, oxşum, yəni eşitdirdi də bu, belə bir hadisə. Oğlunun səlakı olub belə-belə, hərbi komissarı orada idi, prokuror orada idi, zira nümayəndə hakimiyyəti özü, həmin məqam orada, o insan o məqamda nətər olur, heç nə, elə bilginlə ki, dünyadan köçdüm. Gəldim Xıllı Mescidinə o vaxtı, qovulun göstərdilər ki, heç kimdə yoxdur ki, ölən, bir də budur da. Azərbaycan bayrağına fükürüb belə, dedi ki, dedim inanmıram. Dedim, nəsə inanmırsan? Dedim, inanmıram. Də gözümlə görməsəm, eşitsəm, inanmıram. Açdılar. Açdılar, hə. Deməli, açmaq istəmirlər, mən bəzi hirsləndim, dedim, dillər açım. Açdılar, belə nə tər yola salmışdım əskərdən o formada. Yatıb, amma baxdım ki, burdan yarı var, orqanları yox dərəcəsində idi. O vaxtı mənə dedilər, mən həmişə o gizini saxlamışam. Dedilər ki, yəqin ki, orqanları götürürlər mi? Mən elə fikirləşirdim ki, onun qarını dikili vəziyyətdə belə görəndə, mən fikirləşirdim ki, mənə güllə dəyib, ola bizim əməliyyat olunub. Şəhər atası var idi, Mustafa Efsanan kişi var idi. Yəqin ki, meydin yulmağında o xırlıda iştirak eləmişdi. O, mən yavaşçıdan qulağıma, mən heç bıçaqdan deməmişəm. O, yulanda orada olmuşdu yəqin o. O, kişi orada olmuşdu.
Yavaşçadan o vaxtı mənim qurum, heç kimə deməmişəm. Bu vaxtı indi birinci cəbhədə deyirəm, heç kimə deməmişəm. Dedi ki, uşağın orqanları yerində yox idi. Dəfn olunandan sonra, deməli, biz çox pis vəziyyətdə idik. Deməli, mənim iki qız, oğlum var, bir qızım var idi. Deməli, oğlum əskərdən gəlmişdi, bunun 24 yaşı var idi. Qızımın da harada olardı, 15 yaşında da olardı, yoldaş. Qan yaş içində idik. Gördük ki, bir icra nümayəndəsinə bir müstəntik gəlib bizə. Adı var burada, Emil Səfərov, Savan oğlan idi. Özünü təqdim elədi, hoşum. Dedi ki, o vaxt o mənə dedi ki, 1000 dollar pul verəcəksən, mən işi başqa cür yazacağım. Dedim, nə cür yazacaqsan, onun ölümü bizə deyilib. Sonra gördüm, ayağa, mən çox da şey adam deyirəm. Tutdum onun yaxasından. Dedim, çıxartdım qapıqdan, mürəddə ol, bir ayağım dəyməsin bura. Deməli, mən o qovdum. 2005-dən 2007-ci ilə qədər o icra hakimiyyəti ilə hərbi komissarlığa o qədər getdik gəldik ki, axırı yoldaşım öldü, raporta da öldü, hərə biz öldü. Biz istəyirdik ki, bizim uşağımıza şəhidlik statüsü verilsin. Məhkəmə oldu, həmin cinayətkarı gətirdilər kreskada, orada yanmışdı. Çağırdılar, bizə oradan kağız göndərdilər ki, məhkəməyə dəvət olunursa, getdik. Heç gelmek istemiyordu daha doğrusu. O kadar pis vəziyyətli idi ki. O pis vəziyyətli idi de. Başa düşün məni. Getdik. Hakim ona sual verdi ki, məhkəmənin hakimi. Sən törətdiyin cinayətdən bilirsən, sən nə eləmişsən. Sən qaçdı o da dedi ki, məhkəmədə. Mən Azərbaycan ordusuna qulluq eləmək istəmirəm. Və məhkəmə oldu. Qərar çıxartdılar. 14 il yarım. Ancaq hamısı ciddi rejim olmaq şərti ilə. Yəni ki, strok rejim deyirlər de. Biz, sonra getdik hərbi komissarlığa. Dedik ki, ta belə də bizim oğlumuza. Dedilər, yox, düşmür. Dedim, nə düşmür? Dedi ki, şəhərli üstası, yox, belə düşmür bunu. Əsas gətirdi ki, qanunvericiliklə uyğun gəlmir. Belə hal nəzərə alınmayıb qanunda. Mən də hərbi komissara o vaxt belə dedim. Dedim, sizin qanunvericilik üzrə nətər yazılıb ki? Yazılıb ki, kimsə silahı götürüb. Hə, kimsə silahı götürüb. Qırır hamısın, sizə böyrdən əl çalırsınız ki, özümüz ki, döyür bə. Nətər qanunverici işləyiblər ki, hükumətdə? Bu nətər qanunvericilikdir ki? Əsgər bilə-bilə güllə qabağına keçir. Həlak olur düşmənlə mövqeydə. Özün ayağının altına güllətir, qaçmır. Biz şəhidli statusunu hara müdafiə nazirinə müraciət elədik. Yəni, prezidentə dəfələrlə məktub yazdım. Mehriban xanıma dəfələrlə məktublar yazdım. Cavab da belə olurdu, standart cavab. Məktub göndərilirdi müdafiə nazirliyinə. Oradan da bizə cavab gəlirdi ki, qanunvericilikdə nəzərə alınmıyor. Hə, qanunvericilikdə nəzərə alınmıyor. Yəni, belə qanun yoxdur. İndi bizə bir də cavab gəlib ki, Müdafiə Nazirliyindən. Hə, burada bir cavab gəlib. Əlavə olaraq bildirirəm ki, mərhum oğlunuz Babayev Elmar Azər oğlu barəsində araşdırma aparılması məqsədi ilə ölüm surəsini əks etdirən sənədləri, yəni ölüm haqqında şəhadətnamə, hərbi hissə komandirinin arayışı və məhkəmə qətnaməsi, yəni hökmün surəti olduqdan sonra müraciətinizə adiyyatı orqanlarda baxıla bilər. Adiyyatı orqanlar gəl nədir? Biz bilmirik. Adiyyatı orqanlarda, yəni ki, neçə də orqanlarda baxıla bilər. Biz bu nədir gəl bilmirik. Sənədi güya hazırlayırıq, göndəririk bunlara. Adiyyatı orqanlarda. Bu da gəl başdan rədd eləmək kimi, başdan soğutma kimi bir şey oxşayır də. Mən müraciət elədiyim orqan ancaq Ali Başkomandan İlham Əliyevə müraciət edirəm buradan. Bir də Mehriban xanıma müraciət edirəm. Ondan başqalarına mənim bunların etibarım qalmayıb. Mənim onlara etibarım yoxdur. Ta. Adam nə qədər müraciət edir? 17 il müraciət olar. Buradan İlham Əliyevə, hörmətli İlham Prezidentimiz İlham Əliyevə, Mehriban xanıma müraciət edirlər. Bu işi götürsünlər nəzarətlərinə, olan hüquqçuları var. Bu işi araşdırsınlar, göstərək versinlər ki, bu işi araşdırın, baxın, görün bu nədir. Konqres tələbim odur ki, niyə görə o şəhidlərdən ayrı hükmədir? Şəhidlik statusu versinlər mənim oğluma. Əgər hər hansı bir dövlətin atributu, medalını əskər 2005-ci ildə alırsa, prezidentin adına verirlərsə, orada var. Bu əskər şəhid hesab olunmalıdır. O nə deməkdir? Əgər bunun üçün prezident bəyənir, məmur bəyənmir, bu nətər ola bilər ki, bu? Bütün medallar orada prezidentin adından təqdim olunur. Yəni prezident bunun üçün bəyənirsə,
Memur beğenmiyor. Baharda görünür ki. Ben çok memurlara müracaat edeceğim, bakmadılar. Memur bonu yokun memurların bağları hiçbir askeriye gelmirler. Maharbe olan öz oğlanın küçük pasportu var. Maharbe başlayan kimi? Memur bağları, memurlar diyor bizim oğlumuz yoksa ki bizimki kızdı. Hemen pasporttan istifade edirler ki o dövürde öncelikle bunlar kız olurlar. Maharbe kıtalarından sonra cah oğlan olurlar. Yani bu derecededir. Bonu yokun memurlar var ha. Debere bilmirler, pin içinde batıblar. Boynları dönmür. Ancak ölen kırılan kimdi? Kasıp balaları. Ancak kasıp kavlarıdır. Ulan da herkesin ölümüne bir don giydirirler.